Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gürcüstanın azərbaycanlıların yığcam yaşadıkları QMO kartlı bölgəsində 4 nəfər saxlanılıb. Bir yazı reportu istinadla xəbər verir ki, bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyinin məlumatında bildirilir. İstintaqla müəyyən edilib ki, həmin şəxslər bu ilin iyunun 10-unda Manisi'de 3 gənclə mübahisə ediblər və fiziki təzyiq göstəriblər.